İstədik ya istəmədik, xoşumuza gəldi ya gəlmədi fərqi yoxdur. Demək olar ki, dünyanın hər bir ölkəsində uşaq evləri var. Dünyanın hər bir yerində övladsız olan, həyatı boyunca övlad sevgisi ilə alışıb yanan valideynlər də var. Bir tərəfdə də Allahın bu gözəl nemətinə xor baxıb, aparıb öz körpəsini uşaqlar evinə atan vicdansız ata-ana da. Hərçənd ki, bəzi uşaqlar kimsəsiz evinə hər hansı qəza nəticəsində valideynlərini itirdiyi üçün düşüblər. Amma bu o qədər də deyil. Bu fikirləri davam etdirmək də olar. Amma bir məsələni vurğulayaq ki, bu uşaq evlərinin daimi sakinlərinin yeganə təsəllisi müxtəlif günlərdə və müxtəlif vaxtlarda onların ziyarətinə gələn müvəqqəti anaları və atalarıdır. Bütün bayramlarda olduğu kimi, mübarək Ramazan bayramında da uşaq evlərinə üst tutan insanların sayı az deyil. Müqəddəs Ramazan ayı günahların bağışlandığı, Allah qarşısında imanı artırmağa səbəb olan bir aydır. Mübarək Ramazan ayının ən böyük və sevilən əməllərindən biri də imkansız və kimsəsizlərə kömək olmaqdır. Uşaq evlərində kədərə bürünmüş gözləri daim yolda qalan, balaca körpələri yada salmaq Tanrı dərgahında ən böyük savablardan hesab olunur. Mənkandan böyük adamlar gəldi, bizdə insan zad verdilər, onlara təşəkkürlərimizi bildirir. İlk növbədə Azərbaycan xalqını təbrik edirəm. İkinci, bizi yada salanları Lənkəran şəhərində öz minnətdarlığımı bildirirəm. Mən istəyirəm ki, gələn Ramazan bayramında atamla, anamla birlikdə öz evimdə keçirim də. İnsanların qəlbini və ruhunu ilahi hikmətlə nurlandıran Ramazan bayramı cəmiyyətimizdə milli mənəvi həmrəliyin, humanizmin, şəfqət və mərhəmət duyğularının təntənəsini nümayiş etdirir. Biz də xəbər xətti olaraq mübarək Ramazan ayında böyük gələcəyə sahib olan bu uşaqların arzu və diləklərinə çatmalarını və valideynlərinə qovuşmalarını Ulu Tanrıdan diləyir və bayramlarını təbrik edirik. Tünzaliyə Quliyeva, Elviz Nəsirli, xəbər xətti, Lənkəran.